Axşamınız xeyir olsun, mənim əziz, istəkli izləyicilərim. Xoş gördük Xəzər axşamında. Hər birinizi ürəkdən salamlayıram. Yenə də evlərinizin qonağıyıq. Və gördüyünüz kimi gözəl, dəyərli musiqilərimizlə gəlmişik. Gözəl solistlərimiz Gülnarə Bakılı, Loman Termanoğlu və maestro Cabbar Musayev və əlbəttə ki, yenə də çox istedadlı sənətkarlarımız deyərdim. Xoş gəlmişsiniz, var olasın hər biriniz. Belə, ay... Maşallah, maşallah olsun. Vallahi da söz tapıram. Elə başladınız ki, tay mən görün bu verilişi necə aparacağam da. Allah sizi qorusun, var olun, öpürəm. Və həmən istərdim ki, vaxt itirmədən çox dəyərli sənətkar dostlarımı, həqiqətən sözün əsl mənasında sənətkar dostlarımı dəvət edəm. Çox dəyərli bir insan, çox dəyərli sənətkar və uzun illərin yəni, dostu deyərdim. Veriliş boyunca da çox maraqlı söhbətlərimiz olacaq. Mənim bu əziz sənətkar dostumla danışılacaq çox xatirələrimiz var. Odur ki, yaxın əyləşin, çox maraqlı verilişimiz olacaq. Siz də eşidin, siz də bizi duyun, hiss edin. Alqışlarınızla dəyərli sənətkarımız, sənətkar dostum, əməkdar artistimiz Cabir Abdullayev. Ayda bir yol, həftədə bir yol gəlməlisən, gəlməliyik. Ayda bir yol, həftədə bir yol gəlməlisən, gəlməliyik. Ay, Cabir, xoş gəlmişsən. Xoş gördük, Şəhva xanım. Sizi bu səhnədə görmək bir aparıcı kimi çox xoşdur, həqiqətən. Təşəkkür edirəm, sağ olun. İzləyirəm, çox gözəl. Yəni, aparıcı deyəndə çalışıram da, biraz öhdəsindən gəl. Həqiqətən, yəni, illərin təbii ki, təcrübəsi özünü göstərir. Sizin səsinizdə olan o ipəhli, o tembir. Siz ifa eləyəndə mən deyirdim ki, həqiqətən Könül xanımın o qədər gözəl avazı var ki. Yəni, min dənə, milyon dənə səsin içində sizin səsiniz seçilir. Həmi Allah-u Teala sizə həmi ürək verir oxumağa. Həmi xalqımız həqiqətən sizi sevir. Bir sənət dostu kimi həqiqətən mən də sizi illərdir tanıyıram. Həmi bir insan kimi, həmi gözəl bir sənətkar kimi doğrudan da həqiqətən. Yəni, sizin haqqınızda bəlkə də demək mənə az olar, belə az deyərəm. Amma həqiqətən də bunu tam sən mi... Mən elə sən deyə istərdim ki, müraciət eləyəsən, Cabir. Çox sağ ol. Və həqiqətən əsl sənətkardan bu sözləri eşitmək, inan ki, mənə başqa bir qürur vericidir, başqa bir sevgidir. Sizə uğurlar arzu edirəm, mən təbrik edirəm sizi. Var ol, təşəkkür edirəm. Və elə istərdim ki, ürəyindən keçəni ifa elə, biz də... Elə mahnı da ifa eləyəcəm ki, sizin də ürəyiniz olacaq. Can, eləmi? Bilirəm, buyur, səhnə sənindir. Thank you.
gül düştüm, eşk ilə görüştüm seni gören anda. Bilmedim neyleyim, dilim ne söyleyim seni gören anda. Sen süzüreyim Allah, hasretin çevirem derdinden ölürem gel kara gözlüm gel seni ben çevirem derdinden ölürem gel şirin sözlüm gel seni ben çevirem derdimden ölürüm gel şirin sözüm gel. Çevirem derdinden ölürüm gel meleğim gel seni ben çevirem derdinden ölürüm gel şirin sözüm gel seni ben çevirem. Cəbir, çox, çox təşəkkür edirəm, çox minnətdarım. Gərək ki, bu mahnını mən həmişə istəmişəm ki, sənlə duet oxumaq. Gözüm qaldı bu mahnında. Yəqin ki, bu günlərim onun təməlini qoydu. İnşallah. Mən sizə söz verəm, əziz tamaşaçılar, izləyicilər. Gələn verilişimiz haradasa yox, bir 20 gün çəkə bilər. Gələn ayda, gələn ayın əvvəli. Cabir müəllimi yenə də qonaq çağıracam və bu mahnını duet ifa edəcəm sizlə. Mən elə gəldim.
Abi gör, bazı zər gəlir, zər gəlir. Mən təxmini bilirəm musiqisi. Hacı Nazimindir. Hacı Nazim. Alqışlayan Hacı Nazimi. Sözləri də gəldim deyəsən, kimisə? Altayın da sözləri. Altayın. Mənə elə gəlir ki, Könül xanım, siz də bu mahnıya qoşulandan sonra bu mahnıda daha da canlanma olacaq. Çox gözəldir. Yox, mən orada nəsə çatmır, o da mənəm, mən. Mən çatıram orada. O qədər gözəl oxumusam. Nə bilim, belə-belə demirlər də, bal Cavir. Can, bir alqışlayaq ürəkdən Cavir. Gəl, səndən olsa bugün doymayacaq. Onu %100 biləm. Əylə bu məkan, bu Xəzər axşamı bugün sənindir. Növbəti qonağımızı dəvət edim. Çox gözəl xanımdır, ürəyi böyük, sözlü, söhbətli və ən əsası gözəl şairəmizdir. Yəni, hamımız sevirik də bu xanımı. Bizim, ümumiyyətlə, o qədər belə maraqlı, o qədər ürəkli xanımdır ki, valla, bilmirəm, Cabir, bu xanımı sevməyən varmı? Mümkünatı yoxdur, mümkün deyil. Böyük ürəyi var. Bəli, çox böyük ürəyi var və hamımızın da böyük sevgisi var bu xanıma. Odur ki, alqışlarınızla bizim əzizimiz, ürəyimiz Cıvatel xanım, buyursun. Can, can. Xoş gəlmişsən, səfa gətirmişsən. Ay, xoş gördük, xoş gördük. Bu Xəzər axşamında, bəh, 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 bəh. Xəzər bizim ruhumuzdur da. Darxanda Xəzərin qoynuna gedirik. Ruhumuzu dincəldirik dənizdə, Xəzərin sahilində. Burada da izləyicilərimizin ruhu dincəlir, bizə baxa-baxa, bizi seyr edəyi də bizim əzizlərimiz. Buyur, Cahit. Çox gözəl, Xəzər axşamı və könüllə, könül. İnsanı yaşadan nədir Cabir müəllim? Könüldür, ruhdur, eşqdir. Görürsün. Valla, o qədər könüllər almışam ki mən. Könlümü qoymağa yerim qalmayıb. Hərə öz könlünün hainə düşüb, bir kimsə könlümü yada salmayıb. Demişdim, ancaq bugün mənim könlümü kim aldı? Bəh, bəh, könlü gözəl, ruhu gözəl könül xanım. Xoş gördük, dəyərli musiqiçilərimizi salamlayıram. Əlbəttə, xoş gəlmişsən. Sizi xoş gördük və çox sevimli televiziya tamaşaçılarımız. Xəzər axşamında hamınızı xoş gördük. Mənim əzizim, gözəl insan, gözəl sənətkar Cabir müəllim. Canım, xoş gəlmişsən bir daha. Bilirəm ki, bugün bu verilişimizdə, can, çox sağ ol. Yetərincə sənə eşidəcəyik, sənə qulaq asacaq. Ona görə ki, mənim əzizim, doğmam verilişə gəlib. Odur ki, bir daha xoş gəlmişsən. Gələn ayaqların var olsun. Ürəyi gözəl, könlü gözəl. Gəl elə birlikdə. Gəşən bir xanımımız da var. Çox qəşən xanımdır, onun da gözəl ürəyi var, gözəl ifası var, gözəl sənəti var, hamımızın çox sevimlisi, çox əzizi deyərdim. Bizim ürəyimiz Bəyim xanım. Bəh, bəh, bəh. Xoş gəlin. Əməkdar artistimiz bir daha, Bəyim xanım Vəliyeva. Çox sağ olun. Xoş gəlmişsən Bəyim xanım. Allah sizin o gözəl ürəyinizə görə versin hər zaman. Burada elə gözəl belə bu havadayım, ortamdayım ki, ilk öncə çox hörmətli Xəzər televiziyasının tamaşaçılarını, axşamınız xeyir olsun demək istəyirəm. Bu gözəl müqəddəs Ramazan ayda bütün tutduğunuz oruclar, etdiyiniz dualar inşallah ki, qəbul olsun deyirəm. Və bugün biz çalışacaq ki, belə gözəl musiqilərlə sizin ruhunuzu qidalandıraq inşallah. Burada salamlamaq istəyirəm Cabbar müəllimi, gözəl musiqiçilərimiz var, gözəl ifaçılarımız var. Bugün ortam ümumiyyətlə çox gözəldir. Buna görə, bu dəvətə görə sizə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Biz də əlimizdən gələni etməyə çalışacaq ki, bu Xəzər axşamına bir rəng qataq inşallah. Böyük sevgi ilə dəvət olunmuşuz və həqiqətən də inanıram ki, bugünkü verilişimiz bambaşqa cür veriliş olacaq. Bəli, əziz izləyicilər, bizi sevən tamaşaçılar, həqiqətən ruhunuz dincələcək bugün. Mən buna əminəm. Belə, Bəyim xanımdan əyləşək, Bəyim xanım, bu qəşən ifam gəlsin sənin. Sevə-sevə, mütləq. Harba əyləşin görəm. Kişidək səni, buyur, səhnə sənindir. Thank you.
ümit derirəm, hələ də səni sevirəm. Təbəssümlə kövrəlirəm, axtarıram nəfəsini. Sevdamızın əzəlində, Nəsiminin qəzəlində, cansız şəkillər əlində, axtarıram nəfəsini. Sen olduğun her bir yerde inan ki yer küresinde aktarırım nefesini yaşadığımız şehirde sen olduğun her bir yerde inan ki yer küresinde aktarırım nefesini aktarırım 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 Nəfəsini ömür belə keçir gedir Bu dərd ürəyimi didir Eşqim bitməyən sevgidir Axtarıram nəfəsini Yaşadığımız şəhərdə Sən olduğun hər bir yerdə İnan ki yer kürəsində Axtarıram nəfəsini Təşəkkürlər, maşallah. Bəyim xanım, axırıncı noxtan idi, elə bil oxuyur. Kimin mahnısıdır, musiqi kimidir? Burada müəllif hərəkət eləmək istəyirəm. Caban müəllim üzrsə mənə deyib ki, kim oxuyanda onun xarici ilə musiqisini soruş. Mütləq, yəni əziyyət olan hər bir kəs var, minnətdarıq təbii ki, bu mahnını araya ərsəyə gətirənlər var. Bəli, əziyyət çəkənlər olur. Bəstəkarımız Gözəl xanım İlhamə Adil qızına aiddir bəstəsi, sözləri isə Səadət qərib aiddir. Axtarıram nəfəsini. Gözəl mahnıdır, İfan da gözəldir. Gözəlliyiniz olsun. Belə, bir də mənim əzizlərim, xoş gəlmişsiniz. Nə deyəcək, Atil, mən bilirəm ki, ürək doludur bu dəqiqə. Gözləyir ki, bir himə bənddir ki, bir mənə söz çatsın, mən ürəyimi boşaldım da. Valla, mən elə hail-mail olmuşam, şehir yadımdan çıxıb, istəyirəm sizi bilir. O qədər gözəl deyil. Bir sizi kimi bir gözəl, gözəl xanım. Hə. Bəyim xanım. Deməli, mən şiir söylüyordum. Mən bu xanımın gözəlliyinə baxırdım ki, ay Allah, bu nə qədər gözəl xanımdır. Heyran olmuşam şiir söyləyə-söyləyə xanıma baxıram, ay Allah, deyirim, biri gözəl xanımım olar. Gözəl görən gözlərindir sənə. Bir də şiiri bitirdim, qurtardım. Gözüm açanda bu gözəl qız, bu qara qıza belə elədi. Cığatil xanım, siz necə gözəlsiniz? Ay, Bu söz məni tutdu. Deyirəm ki... Ay gözəl, ay gözəl, sən məni gözəl, bəsirət gözünlə görürsən, valla. Ay gözəl, ay gözəl, sən məni gözəl, bəsirət gözünlə görürsən, valla. Ruhumla qoşalaşdırıb
könlünü könlümə hörübsən valla. Ay gözəl, ay gözəl, sən məni gözəl görəndə bir gözəl söz eşidibsən. Kim bilir heç mənə baxmayıb bəlkə bir sözün içində yüz eşidibsən. Ay gözəl, ay gözəl, sən məni gözəl görəndə alışıb mən yanırmışam. Sənə elə gəlib sənə baxıram, bax onda Allahla danışırmışam. Ay gözəl, ay gözəl, mən gözəl gözəl şeir söyləyəndə görübsən məni. Sən onda bir namə gözləyirmişsən. Məndən eşidibsən həmin naməni. Məndən eşidibsən həmin naməni. Çox sağ olun, Cəbbar bəy. Sən çox sağ ol, Cəhət el. Çox sağ ol. İstərdim ki, elə bil sizin icazənizlə, mən qonaqlarımdan icazəsiz oxumuram, ha. Cəhvar müəllimən bir gözəl duetimiz var. Məhz bu duetin musiqisi əlbəttə ki, Cəhvar Musayev sözləri Cığatel xanıma. Ay, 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 ay. Çağlara gedək, gedək çağlara, o çağlara gedək. Hə. Çiçekli gül bağlara gider, dallara gider, o
alçaklara giden. Tut elimden apar beni dallara giden. Etimli çiçekli güllü barlara giden. Dallara giden, o çallara giden. Elinden apar beni dallara giden. Etirli çiçekli gül ballara giden. Dallara giden, o çallara giden. Tut elinden apar beni dallara giden. Etirli çiçekli gül ballara giden. Dallara giden, o çallara giden. Ay maşallah. Çiçekli bağlara gidek, dağlara gidek, o çallara gidek. Teşekkür ederim. Deyirəm, ben de aparım. Gör ne xoşbəxtçilikdir. Bir tərəfimdə şairə, bir tərəfimdə bəstəkar. Valla biraz səvaz bir tərəfdən uzaq da olsa bilmirəm. Siz deyirsiniz, mən bilmirdim yaxşı yazdığımı, pis yazdığımı. Yok, yok, yok. Cəmahat deyir, mən də haya köyə düşmüşəm, elə biləm yazmışam. Təbii ki, bunlar da bir zarafatdır. Mənim əz qardaşım Endar Ələkbərov deyir ki, ay zalım kızı deyir, muğama koyursan muğamda gedir. Aşıq havası üstündən aşıq havası. O deyib, ey mənə çox vaxt. Bilmirdim, bax siz deyirsiniz. Cabbar müəllim, sağ olsun. Doğrudan Cabbar müəllimin bütün musiqiləri sevilir. Həqiqətən var olun Cabbar müəllim. Amma mənə də bir mahnı söz vermişsiniz, onu da yadınızdan çıxartın. Yadımdan çıxmır, yox. İnşallah olacaq. Allah ürəyinizi var eləsin. Var olun. Bir istərdim ki, belə isti-isti. Nə qədər ki varsınız, sizi belə tamaşaçılarımızla, izləyicilərimizlə bir doyunca qulaq assınlar sizin gözəl ifalarınıza, əvəzsiz ifalarınıza. Sizin Çonu xanım, ipək səsinizi eşidəndən sonra adam oxumaq istəyir. Ha, yox, mən çox tərifləmək. Yox, yox, estağfurullah. Düzdür, səndən bu tərifi eşitmək xoşuma gəlir. Yox, həqiqətən. Amma sizin ifanız var o. Vallahi təmsəmmi deyirəm ki, bambaşqa bir səsinizin tembri var. Can, çox sağ olun. Çonu xanım, bu razı deyirəm. Çünki hər bir sənətə, sənətkara vaxtında gözəl sözlər deyəndə, zamanında qiymət verəndə o daha düzdür, o təvəzzökarlığınızdan irəli gəlir, sizin böyük ürəyinizdən irəli gəlir. Mama qurban, alışmamışıq, səhnə arxası, siz oxuyanda mən səhnə arxası. Vaxtında və zamanında deyilməyi daha gözəldir. Bəyim xanıma dedim ki, Könül xanımın elə bir səs tembiri var ki, hələ bura çıxmamışıq, səhnə arxası. Yana həqiqətən bu. Könül xanımı dinləyirdi, həmişə. Həmişə yollarda, ömür boyu yollarda olardıq. Həmişə sizin infaları gördük. Hüseyin Arif rəhmətli deyir ki, yaxşı tərif yaxşı şeydir dünyada. Biləsən, o tərif ürəkdən gəlir. Və biri var tərif. Və biri var tərif, yalancı tərif. Və biri var təsvir. Bizə aid dövdə. Sənin başına dönün, biz tərif eləmirik, biz təsvir eləyirik ki, yəni bu cürə görünür. Bu belədir. Çox sağ olun. Valla. Məxş ki, varsınız. Valla, həqiqətən yox. Sizdən bu tərifi etmək xoşuma gəldi. Mən yalan nə deyim. Buyurun, sizi eşidək. Yeah.
gözümün aşkını silebilirim. Gelin yok olur benim yüzümün yaşını silebilirim. Bakmasan ey doğan, uzaktan uzaksan yakından yakın. Sen mene doğmadan doğmasan ey dost. Gözümde ışıklı dünya, birce gün üzüme bakmasın ey dost. Sevincin, sevincin, kederinden gözümde yanardı sahile gemi. Sevincin sevincim, kederin gemim. Gözünde yan alır sahile gemim. Vallahi hiç özüm de bilmirem neyim sen benim. Sen mene doğmadan doğmasan ey dost. Adın Cıvat Eleyye. Kim kime kohumdu, kim kime yattı, sen bana doğmadan doğmasan ey dostum. Aman aman aman, ay aman aman, yaram aman aman aman. Gözümü yollardan çekebilmirem. Gözümü yollardan çeken değilim. Seni gözleyeceğim gelene kimi. Yeah.
Sevgilim, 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 sözüne sevgilim, sevgilim, sözüne sevgilim.
Thank you.
yadında mı ilk tesadüf yüze gelenden? Seni süzgün bakışların saldı beni kemende. Artık ötmüş. Necə gəldi, necə gəldi deməyə dilin əlvida? Öyrət mənə necə olur, desənə bilim əlvida. Əl verib vida istədin, məni vidaya səslədin. Əlində vida bəslədin, vidaya yolum, əlvida. Dilimə qandal quruldu, ağzımda zindan quruldu. Dilim qandala vuruldu, söyləmir dilim, əlvida. Vida dedin cığat elə, hay zalim, nədən tələsirsən belə? Azca səbr elə. Vidadan ölüm, əlvida. Azca səbr elə, səbr. Vidadan ölüm, əlvida, əlvida, əlvida. Nəyə lazım bu iş belə? Yetişirsen son nefesime, gelir yetişirsen son nefesime, oğlum gözlerinin kurbanı gitme. Alem bile günahkar ben oldum, alem bile günahkar sen oldun. Götür aralıktan bu kanı gitme. Onsuz da gümanım yoktur sabaha. Onsuz da gümanım yoktur sabaha. Öldürüp gözümü batma günaha. İmansız mı? Geçsin onu dergaha. İmansız mı? Geçsin onu dergaha. Cığat elin din imanı getme. Getme ey. Ay derdimin dermanı getme. Küsme ay sevimli ceylan.
Ay maşallah, elə ifa edirsiniz ki, həqiqətən heç saxlamaq istəmirəm. Elə istəyirəm ki, ifa edəsiniz. Sağ olun, var olun, ürəyinizə sağlıq. Bu təbii sağlıq. Gətirən, yəni, sağ olsun bizim gözəl musiqiçilərimiz, Cabbar müəllim başda olmaqla eşq olsun. Nə olar Allahım, Cabbar müəllimi görəndə nə olar Allahım. Musiqiçiləri var ki, sahib seçilən həqiqətən. Bizim üçün də Körxanım, o qədər rahatdır oxumaq. Həqiqətən, heç istəməzdim ki, ayrılım sizdən. Bilirəm ki, izləyicilərimiz də ayrılmaq istəmir. Və sonda, Bəyim xanım, bizim gözəl bir ənənəmiz var. Bunu hər veriliş biz davam etdiririk. Gözəl dəyərli sənətkarlarımızı, məsələn, sizin kimi dəyərli sənətkarlarımızın əl izlərini köçürdürük və onu saxlayırıq arxivimizdə. Zamanı gələndə, hə, özünüzə göstərəcək. Çox maraqlı bir ənənədir. Buyurun uşaqlar, gətirin, gəlin keçək. Yenə Könül xanım özəlliyi ilə seçilir də həmzə. Bəli, bəli, səsimiz gəlsin. O çiçək sənin dilləndi ağlətənə, əsən külək, coşan külək, sevinirək səndim. Pəncərəmə qondu şişək, o çiçək sənin dilləndi ağlətənə, əsən külək. Coşan külək, dinən külək səndin. Ulduzların gözəliyə gördüm səni keçər. Dalğaların sözləriyə bin mikrələ arzular. Ulduzların gözəliyə gördüm səni sözleriyle dindi kendin arzular, dindi kendin arzular. Aylar keçe bir dolana, yine kalbim seni alar. Aylar keçe bir dolana, yine kalbim seni Qatel xanım deyir ki, aparırıq bunu. Yox, hara aparırsınız? Onu verərik bəs biz sizə. Bunu arxivimizdə saxlayacağıq. Nə gözəl. Nə bilim, bir gözəl idi. Tarixi bir, nə bilim, yadigar olacaq. İnşallah ki, özünüzə zamanı gələndə biz sizə təqdim edəcəyik. İllər sonra cəmaat baxıb görəcək, gənclər, nə bilim, gələcək nəsillər görəcək ki, o kitabları yazan, sən demə bu əlləriymiş, bu bəbələcəliymiş. Təşəkkür edirəm, var olasınız. Çox sağ olun. Sağ olun, sağ olun. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Nə yaxşı ki, gəldiniz. Nə bilim, sizlə bu verilişimiz çox xoş oldu. Çox bambaşqa bir sevgi oldu burada, bambaşqa bir səmimiyyət oldu. Elə mən də buna çalışıram. Mən hər zaman deyirəm ki, insan özəl günündə, gözəl günündə öz yaxınlarını, əzlərini görmək istəyir. O cümlədən biz də istədik ki, yanımda olasınız. Allah istəyirsin, hər zaman sizi. Bir daha minnətdaram. Çox sağ olun, Cabir. Çox sağ olun. Çoruq xanım, Xəzər televiziyasının rəhbərliyi başda olmaqla hamınıza təşəkkür edirik və sağ olsunlar ki, həqiqətən sizə də bu fürsəti veriblər. Çünki xalqımız sizi çox istəyir. Cabbar müəllim sağ olsun, onun gözəl musiqiçiləri. Dəyərli sənətkarlarımız var olan. Günlərim də həqiqətən gözəl bizim orada sənətkarlarımız var. Onları da alqışlayıram. Çox gözəl müşahidə edir. Səsləri var olsun. Təşəkkür edirik. Yəni, həqiqətən burada
hörmətli tamaşaçılar, o qədər isti münasibət var, o qədər mən zövq aldım ki, bugünkü verilişdən, Könül xanım. Mən sizə uğurları arzulayıram, can sağlığı arzulayıram. Çox sağ ol, Cabir, sağ ol. Güzel sözlərə görə. Təşəkkür edirəm, Zatir xanım. Deyir, sirrini deməyə sirdaşın ola, canım. Elə oturasan diz-dizə dəyər, ruh-ruha qarışa, könül-könülə, baxış körpü ola göz-gözə dəyər. Demək, görürsən. Bu proqramda, bu gözəl verilişdə, bu Xəzər axşamında, bugün ruh-ruha, könül-könülə, eşq-eşqə, sevgi-sevgiyə, musiqi şeirə, şeir musiqiyə, sizlərin sayəsində Könül xanım, Cabbar müəllim dəstənizlə, müşayiətçilərinizlə, hamınızla bir yerdə belə gözəl bəyim xanım qızım, böyük sənətkar və yenə də könül-könül. Bilirsiniz, mənim könül dilimdən düşmür. Şairin içi könül nəldir. Öpürəm sizi, bağırma basıram. Könüldən könülə yollar. Çox təşəkkür edirəm. Çox sağ olun. Var olun, bəyim xanım, buyurun. Yenə də Xəzər televiziyasının rəhbərliyi başda olmaqla inanırsınız. Telemekanda bu cür verilişlər görəndə o qədər öz adıma derim, o qədər sevinirəm ki, həqiqətən ehtiyac var, ruhumuzun qidalanmasına ehtiyac var. Təbii ki, hər zövqdə tamaşaçı var, amma mənə elə gəlir ki, biz nəyə daha çox təbliğ edirsə, tamaşaçı da onu daha çox sevir, dinləyir. Bu baxımdan sizə, Xəzər televiziyasına, əlaxsus da sizə, baxın, bütün bu yeniliklər hamısı sizə özəl aiddir. Ona görə sizə təbrik edirəm, yenə uzun ömürlü olsun, təşəkkür edirəm. Bir deyin görün, bu geyimim qəşəkdir mi? Xoşunuza gəlir? Çox gözəldir, Könül xanım. Veriliş başlayandan Cahil xanım deyir, nə qəşəkdir onun var, nə qəşəkdir. Adamın üstündə Allah var, gözələ gözəl deməmək günahdır, günah gözəlsən. Bəli. Səni eyibsiz, qüsursuz yaradıb Allah gözəlsən. Canım. Gözəlsən, valla gözəlsən. Çox təşəkkür edirəm. Donun gözəlindən gözəl, özünü donun. Canımsız, bu gözəl geyimə görə əlbəttə ki, mən ilk növbədə çox-çox minnətdaram. Çaxteks moda evi kimi tanınan Vəkilova ateliyesinə, moda evinə təşəkkür edirəm. Çaxteks moda evinə, Vəkilova moda evinə təşəkkür edirəm. Gülə xanım, var olasız, nə deyim, söz tapa bilmirəm. Bax, bu gözəl geyimə mən nə desəm, nə söyləsəm azdır. Xanımların ən çox sevib seçdiyi məkan və bir nömrə olan Vəkilova ateliyesi. Öpürəm sizi, Gülə xanım, var olun, çox təşəkkür edirəm. Eşq olsun hər birinizə. Və bugünkü makyajıma görə, saçıma görə əlbəttə ki, Nazlı xanıma təşəkkür edəcəm bugün Arxideya studiyasından. Gözəl xanımlar orada çalışır və başda Nazlı xanıma xüsusilə təşəkkür edirəm. Var olun, əlləriniz var olsun. Çox sağ olun. Əlbəttə ki, sonunda canlı ifalarımızla verilişimizi bitiririk. Öpürəm sizi, sağ olun, salamat qalın, sabaha qədər. Xəzər axşamında görüşənə dək. Olmamıza hayal var.
güzel Hilal'ın koynuna. Bir kesir gör kesir. Ay giden güzel Hilal'ın koynuna. Bizim de, bizim de, Azerbaycan bizim de, bizim de, bizim de.